İnvestisiya üçün əmlak axtaranlar ekrana yaxın otursunlar. Musabey Parkı buradan sağa 150 metr içəridə, Elmlər metrosuna 10 dəqiqəlik məsafədə həm alıb kirayə vermək üçün, həm də obyekt kimi istifadə eləyə biləcəyiniz bir ucuz əmlak təqdim eləyirəm. Keçək təqdimata. Giriş hissəsindən təqdimata başladım. Dəyərli izləyicilər, ev sahibi blokdan girişi bağlayıb, belə bir giriş hissəsi açıb. Rahatlıqla 500-600 manata kirayə verə bilərsiniz bu mənzili. Çünki mənzil sahibi 500 manata kirayə vermişdi. Kirayəkeşlər hal-hazırda çıxıb, belə bir giriş hissəsidir. Daxil oldunuz, belə bir zal hissəsi bizi qarşılayır. Əziz izləyicilərimiz, burada mətbəx hissəsidir. Alıb bu mənzili rahat kirayə də verə bilərsiniz. Depo da eləmək olar, ofis də eləmək olar, stomatoloji klinika da eləmək olar, silik sistemi də var. Burada gözəl təmirli belə bir sanuzel hissəsi. 5-in birində yerləşir. Sənəd Kupçada, 70 kvadrat metr ümumi sahədir. Burada bir ədəd otaq, qeyd edeyim ki, bax bu pəncərə də açıqdır. Bu pəncərə də açıqdır. Hal-hazırda çox gözəl yer çəkir. Yəni havasızlıq qətiyyən yoxdur. Gəlib real baxa bilərsiniz. Burada belə bir divar içi mebel yığdırılıb, paltarlar asmaq üçün bir ədəd pəncərə var bu otaqda. Burada da bir ədəd otağımız var. 5-in biri Musabey Parkın yaxınlığı, Elmlər metrosuna 1 kilometr məsafədədir. İncəsənət Kollecinin yanında. Musabey Parkın yaxınlığı, Mirəli Seyidov küçəsində. Qiymət də çox münasibdir, qeyd olunacaq. Burada da bir ədəd pəncərəmiz var. Yəni bu mənzili investisiya üçün alıb rahatlıqla istifadə eləyə bilərsiniz, kirayə vermək üçün və s. Qiymət qeyd olunacaq. Bizi izlədiyiniz üçün təşəkkür eləyirəm.